Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının İşlər İdarəsinə müvəqqəti olaraq müdür təyin edib. Unikal Orqun əldə etdiyi məlumata görə bu vəzifə Fikrət Əliyevə həvalə edilib. Qeyd edək ki, o Azərbaycan Milli Elmlər Akademiyasının İşlər İdarəsinin müdür müavini vəzifəsində çalışıb. Həmçinin Fikrət Əliyev Ramiz Mehdiyevin kürəkəni İlham Əliyevin qardaşıdır. Hatırladaq ki, Ramiz Mehdiyev Azərbaycan Milli Elmlər Akademiyasının iclasında qurumun İşlər İdarəsinin müdiri Elton Məmmədovu sərt tənqid edərək onun işdən azad olunduğunu bildirib.